musiqi məktəbinin ən layiqli davamçısı idi. Özünə məxsus üslubu, fərqli dəst xətti ilə seçilən xanəndənin səsindəki üsyan sanki doğma torpağının işğalına bir çağırış idi. Divasından didərgin düşən insanlar onun səsində təsəlli tapırdılar. Qarabağ avazlı xalq artisti Qədir Rüstəmov anırıq. Sən getdin elə bil dünya boşaldı. Yazda köçüb getdi yeri boşaldı. Sən getdin elə bil dünya boşaldı. Yazda köçüb getdi yeri boşaldı. Bahar ürəyimi sənsiz qış aldı ey yar. Mən yaza vurğunam qışı neylərəm. Mən yaza vurğunam qışı neylərəm. Heydar Əliyevlə görüşəndən sonra gəldi mənim yanıma redaksiyaya. Gəldi dedi ki, müsahibə verməyə xoşlayan adam deyil. Dedim, bir müsahibə verəcəm. Dedim, sən? Dedi, dedim, nədir? Dedi, amma mən dediyim yazasın ha, bəssalam. Dedim ki, buyur, qəzetdə durur elə elə. Dedi ki, Heydar Əliyev mənim dədəm. Elə elə, Qədir Rüstəmov üçün Heydar Əliyev mənim dədəm. Niyə? Ha, dedi dədəm eşmə abi ver səbət almıyor. Bu şuma ev verim, maşın verim. Ta dədə nə tər olar? Eşkisiz bir könül nəyimə gərək? Soyuq daşa döndü o gündən ürək, ürək. Sinəmdən asılan daşı nəyərəm? Sinəmdən asılan daşı nəyərəm? Taş çox uzun, çox uzun. Bir az burada bir az çoxuna bakarım. Dağdaydı, Tuşsu'da. O vaxta el radyoları çox azdı. Spidola vardı, her adamda olmurdu. Adeten yığışırdı Spidola'nın başına futbola kulağı asma. Bir defa gördüm ki cemaat yığışıp Sarı Baba'nın yalına. Bir 60-70 adam. Elə bildim, yenə futbolu var. 7-ci sinifdə zadda oxuyurdum. Getdim, mən də balaca adamdım, girdim radioya yaxın. Oldum, gördüm, dedilər ki, hamı yığışıb ki, Qədir Rüstəmov oxuyacaq. İlk dəfə radioda sona bülbüllər. Oxudu, sona bülbüllər. Hamı donmuşdu, hamı elə donmuşdu ki, biz səs eləmirdilər ki, bir-birlərinə mani olmasınlar. Yəni, Qədiri o vaxtdan tanımışam, səsini də. Sonra özünü ama bir iki gün sonra tanışıyorum şahsına. Yani o vaxtdan Qədiri sevmişim. Qədirin manisine bir povesi yazırdım. Birini de yazdım, ikisini yazmışım. İkincisi çap olunandan sonra kardeşim Qəziya düştü Rəhmədə getdi. Ondan sonra dayandırdım o poveslerin arkasını. Yani ama Qədirden belki yüzden çok məqalə yazmışım. Çok pis kesirdim ki, böyle adamlar çıxır gedir. Və özü onlardan vaxtında istifadə eləmirlər. Məsələn, Qədirdə vaxtında istifadə eləmirlər. Biraz küllüyü vardı, nəyə vardı, yola vermək olardı da. Yəni, onun daha çox manlarını yazdıra bilərdilər, muğamlarını yazdıra bilərdilər. Hətta mənim rəhmlə keçirdi ki, radio üçün Qədir Leyli Məcnun olsun. O çıxıb səhnədə, o aktör də öldü, oynaya bilməzdi. Amma oxuya bilərdi. Yəni, təəssüf hissidir ki, bir də doğulmayacaq. Qədir müəllimin haqqında söz demək bəlkə də mənə düşmür. Amma özümə borc bilirəm bu günlərim. Onun haqqında mən bir verilişdə iştirak eləmək şərəf bilirəm özümə. Amma sizə bir söz deyim, mən də çox şükür olsun Allaha, indi Ağdamımız alınır, torpağımız, Qarabağımız alınır. Bu insanlardan biz Ağdamın həmişə o iyisin, o nəfəsin biz duymuşuq. Mən çox torpağıma, elmə bağlı bir insanım. Ağdamın yoxluğunda belə hər gün mən Allah rəhmət eləsin Qədir müəllimin götürürdüm, zəhv vururdum. Ağdam yadıma düşəndə həmişə deyirdim, kefiniz necədir Qədir müəllim? Alo, kimdir? Hə, sevinç sənsən. Dedim, heç nə, Ağdam yadıma düşmüşdü. Bir dənə o Ağdamın iyisini sizdən alıb. Bir dənə ona zəhv vurub deyərdim ki, Ağdamda keyfim necədir? Kəş mən onu ona deyə biləydim.
qayığının səsi ilə ötəri mən darıxıram. Onun özünü məxsus durub səhər tezdən boğazın artdırdı, mahnıları köklüyürdü, özün tarazlayırdı. Bax, hər səhər eyni şeyləri eləyirdi. Ondan ötəri mən darıxıram, yeri çox görsənir. Yəni, bir sözlə deyərdim ki, kəş Qədir müəllim bir gün gələrdi. İnan ki, balaca körpələr var evdə, Qədir müəllimdən sonra dünyaya gəliblər, nəvələr. Onlar hələ bilmirlər ki, Qədir müəllim bu dünyadadır, hansı dünyadadır. Hər gün deyirlər ki, Qədir baba nə vaxt gələcəkdi? Hələ onu onlar inan ki, gözləyirlər. Necə həyat yoldaşı idi? Ailəyə kifayət qədər vaxt ayıra bilirdimi? Sizə necə diqqət göstərirdi? Düzdür, ən böyük iş onun boynundaydı. Ailəni dolandırmaq, ailənin hər bir qeydinə qalmaq. Ev işləri, yəni evdə lazım olan problemlərin hamısını mən həll eləmişəm hər zaman. O uşaqları instituta dalınca gedib, gəlib, onları diplomunu alıb, sağlığında onlara ev alıb, maşın alıb, yəni hər bir şeylə təmin eləyibdir. Çox gözəl ata olubdur, çox gözəl ailə başçısı olubdur. Düzdür, kaprizləri çox olubdur. O özünə aid idi, bizə aid deyil idi. Qədirov sevən idi. Xüsusən balığı sevərdi. O oturdu, kanalın qırağında oturub balıq tutanda, ya gölün qırağında oturub balıq tutanda heç kəsi yaxına buraxmırdı. Deyirdi, gedin, hər hansı 50 metr aralıda oturun. Hətta ya mən əziz qonaq idim, ma da deyirdi, ged o tərəf tutur. Deyirdi ki, balığı çəkəndə elə bilirəm ki, fil çəkirəm, qarmağa düşmüş. 2 saat, 3 saat otururdu, öz dünyasına dalırdı. Qədir təhriyi sevirdi. Çox zəhləsini tömürdüm görüşəndə. Jurnalist adı sevəndə öldüm. Amma Qədirdən ilk dəfə povest yazdım, Evləri Köndələn Yar. 70-ci il idi, birinci kursda okuyordum. Özə Bəxtiyar müəllimin dərsi idi. Qabağımda mühazirə dəftəri vardı, mən mühazirə yazan adam deyildim. Kursdadan bir maşın keçdi. Bir saniyədə gördük, Qədirin səsi gəldi, sona bürlər okuyur. Mən təxminən 2 varaq yazdım, sona bürlər, sona bürlər, sona bürlər, dərs qutarana qədər. Gələn Bəxtiyarın dərsində, gən açanda gördüm yazılı sona bürlər, 2-3 varaq. Ondan sonra fikirləşdik, biz Qədir niyə sona bürlərlik belə yanıqla oxuyur. Və başladım onu yazmağa və povest çıxdı. Povest çıxanız, yəni çap olunmadı, yazıldı. Onun sonra çap olunmadı. Redaktor Əhməd Cəmil vardı, çap eləmədi olmaq bir şeyə görə. Orada Qədiri bıçaqlayıblar axı, böyrəyinin biri çıxartmışdılar. Dedi ki, olmaz, biz bunu verə bilmərik. Dedim, belə bir povest yazmışam, Qədir. Dedim, amma qəhrəmanın adını Bəkir yazmışam. Dedi, yox, Bəkir mənim qardaşımın adı, onu yazdım. Bir ayrı ad tap, bir xalam oğlu vardı. Dedi, onun adını, Aydın oğlunun adını yaz, xalın oğluyun. Adını soruşdu, o da adını dedi. Dedi, o adından xoş gəlmə. Dedi, o da səfə yandı, onu da yazma. Dedim, sonra gəldim, Beyrək qoydum. Bir dəfə də Qədir Rüstəmovdan müsahibə almışdı Seyran Sağabət. Gözəl bir müsahibə idi. Orada bir yer vardı. Deyir ki, Qədir, Aqil səndən mətərdaran, deyir, püst öl, deyir, bəs səndən yazdı povestdə adını dəyişib Beyrək yazıb. O da deyir, yox, bir qaraciyar. Nəyəsə, o da mən biraz toxumuşdu. Getmişdim Ağdama toyu ilə Tahirin toyudu dostunun. İçəri girən kimi oxuyurdu, saxladı. Dedi, Aqil, Aqil, sən öyle o sözü mən deməmişəm. O özündən yazdı, mən elə söz deməmişəm. Yəni, mən dedim, mən deyəndən olacaq. Əslində, Qədirin dostu döldüm. Qədirin heç dostu yoxdur. Onun 2 dostu vardı. Biri Ağdamda komprokurordu. Elman Füzulidən idi. Onunla biraz arası açıqırdı. Bir də bayaq dedim, ova getdiyi Tahir Axundovla dostu idi. Biz onun yansıydıq da. Yəni özümüz deyirdik ki, dostu yoxdur. Bəlkə qəbul eləyirdi, eləmirdi. Amma bizə münasibəti pis deyildi. Amma bir şey də deyim. Bəzən oxuyuram jurnalistlər, ta yoxdur da Qədir. İstəsən bu da Qədir haqqında 50 dənə cop edeyim. Subut eləyəm, yoxdur, Qədir yoxdur. Görürsünüz, jurnalistlər son zamanlar ha vaxtsa güya Qədirdən müsahibə alır. Müsahibə alıb, Qədirin danışını da bilirik, tonunu da bilirik, deyəcəyiz, sözlərinizlə dediyini də bilirik. Görür ki, başqa bu Seyranın müsahibəsinə, mənim müsahibələrimi götürüb, özününki eləyib, elə şey yazır ki, məsələn, güya 80-ci ildə gedib, Qədir ilə və Qədir bunu belə qarşılayıb, elə qarşılayıb. Böyük, qarifə sənətkarımız Arif Babayev də Qədir Rüstəmovla bağlı müsahibə verib.
Bilirsiniz ki, hal-hazırda o xəstə yatağındadır və nadir hallarda efirlərə çıxır. Baxmayaraq ki, bəzi xatirələri asanlıqla yada sala bilmədi, amma Qədir Rüstəmovla bağlı müsahibə verməkdən imtina etmədi. Buradan ona öz təşəkkürlərimizi bildiririk. Gəlin izləyək. Qədirin oxuduğu mahnılar hamısı çağırışdı. Həddindən artıq sevilən adam, mən xanəndələrin içində əlbəttə mən demirəm belə. Amma onun kimi sevilən çox az-az olar. Ova gedirdi. Tuzlu sözləri vardı, məcəli sözləri vardı. Mənim o haqda yaxşı uşaqları var, ailəsi var, oğlanları var. Çox gözəl uşaqlardır. Mənə çox təsir elədi ki, axır vaxtlar, laf axır olur. Son zamanda ben girmiştim. Dedim, nə dayı gözəli, Türkiyədən ha. Dedi, darıxmayın, Ağdam'a gidəcəyik. Mənə də oradan belə təsir elədi, bu burada belə ürəyimdə bir girə. Şey elədim, fikirləşdim ki, birdən buna bir şey olar, falanlar. O torpağların həsrətini, o da torpağın həsrətini getdi. Demiştim ki, öpeceğim o torpağı. Şükür Allah'a. Arzuma çattım. Ağlaya ağlaya o torpağa bakırdım. Tarihte kalan sənətkardır. Onun mahnıları kalacak, yaşayacak. Xalqımız onun, xanəndələrimiz onu işitəcək. Bir de Mustafa var. Mustafa, Mustafa'ya mənim tələbəmdir. Toşun onu oxşuyur. Mən aşığı belə onu yamsaladı. Bir geldi mənim yanıma, dedim bala yamsala. Yaxşı səsi qoy yamsala sən. Elə bir qədirdir, dedim rəndə, dedim. Sonra dedim ki, oxu, oxu bala, oxu Mustafa, oxu. Başqa cavanlar da vardı, yeni yetmələr vardı. Onlar da Qədiri yamsalıyordu, Qədiri yamsalıyordu. Allah rəhmət eləsin Qədirə, Qədir yaxşı oxuyan idi, yaxşı. Onun oxuduqları tarixdə qalır. Bir dəfə bir adını demərəm, gördüm ki, Qədir haqqında danışır ki, hər şey. Çığırır. Mən elə o çığırır deyən vaxta gəldim. Dedim, mən çığırır əbala. Sən oxuma oxuyursan, ha? Qədir bütün Azərbaycanlılar onu, dünya Azərbaycanlı. Qədiri sevirsən, Qədir haqqında nə deyə bilərsən ki? Onun bir dənə mahnısını sən oxuya bilməsən. Doğrudan da belə də o. O bəmdə oxuyurdu. Onu oxuya bilməzdə cavanlar. Mənim Qədir nə oxuyubsa hamısını böyürü vurub. Gözəl oxuyub, Allah rəhmət eləsin. Həməşə onu unutmur xalqımı. Unutmayacaq da. Mustafa'nın atasının da sesi var, o da oxuyandı. Balaca vaxtında Mustafa, atası o qədər o maşında kasetə qulaq asıb ki, Qədir müəllimi kasetinə. O uşağa oradan yaranıb o sevgi, məhəbbət. Qədir müəllimi o çox sevirdi. Sağlığında da Qədir müəllim özü ona halallıq vermişdi, qavalının birini ona bağışladı. Yəni çox sevirdi Mustafa'nı. Bir dəfə onun haqqında adını çəmirəm. Münsiflər heyətində dedilər ki, Qədiri yamsılıyır hələ hətta. Biri qayıdı ki, nə Qədir kimi oluyorsun? Görün, nə tər səviyyətsən. Mən onda onlara cavab yazdım ki, Qədir öz-özünü yamsılaya bilmirdi. Mustafa onu nə tər yamsılaya bilmirdi. Heç vaxt onun tələbələri olmayıbdır. Heç vaxtı.
Özü də sevmirdi də. Yəni belə səbirsiz insan olduğuna görə, yəni tələbə qarşısında işləyirdi. Üzeyir Hacıbəyovun musiqi texnikumunda dərs deyirdi orada, Ağdamda. O vaxtı tələbələr vardı. Ağdam işğal olunandan sonra da biz gəldik Bakıya. Sonra da heç yerdə işləmədi o. Ağdam işğal olunandan sonra Qədir Rüstəmov toy aparmayıb, toya getməyib. Ancaq ola bilər ki, qonaq kimi gedirdi. Toya qonaq gəlib. Qonaq kimi gedirdi. Xahiş edirdilər bir mahnı oxuyurdu orada. Amma toy aparmağı vermir qutardı. Amma indi baxırsan ki, bir ordu yaranıb Qədir müəllimdən sonra Qədir müəllimin hamı tələbəsi olubdu. Əslində Qədir heç çığırmırdı. O Səs çığırmaq, çığırmaq ayrı bir şeydir. Zil oxuyanıydı. Çığırmaq başqa, oxumaq başqa. İndi oxuyurlar, çığıranlar onlardı. Çoxu. Xüsusən Qarabağ şikəstəsini oxuyurlar, çığırırlar. Elə bilər ki, çığıranda daha əzəmətli olur. Tabi nəyə ki, xanəmi onu yumuşaq oxuyur. Biliriz, Qədirin sevməyənlər var o təbii ki. Bəxtər Vahabzadənin bir məşhur sözü vardı bizə dərsləndə. Bir maraqlı sözləndə deyirdi ki, Gedə onun çortuna gör, nə görərsən. Yəni, onlar Qədirin səsinin çortuna gedə bilmirlər ki, görələr nə oxuyur, nə deyilincə dedi, naxış vururdu. Naxış vururdu. Deyirəm sizə, onun hər, onu dərk eləməyənlər, inanmıram onu kimsə dərk eləməsinə. Sadəcə olaraq, ola bilsin, qısqanlıq da vardı, qısqanlıq işləri vardı. Qədir Rüstəmov gəldi, deyirlər ki, məsələn, gəldi görsən, ev də aldı, prezident onu ev də verdi, maşını. Belə bir qısqanlıq vardı, yəni müəyyən insanlar. Amma mən sizə bir söz deyim, bu insan ömür boyu öz adından istifadə edən bir insan olmayıb. Adır mənim təsdiqləyə bilər. Bunu sevənlər, bunun siz təsəvvür edin, evinə gəlib, onun evindən çıxarıb, onu qonaq aparan insanlar vardır ki, gəlsin Qədir Rüstəmov, mənlə bir stolda otursun. Yəni, belə bir insan idi, belə bir şəxsiyyət idi. Heç vaxtı o, heç kəsin qarşısında əyilməyib, heç vaxtı. Hər zaman öz sözünü deyib, lazım olan yerdə də hər kəsə öz sözünü deyibdir. Çox cəsarətli idi. Bir dəfə Muğam mərkəzinə gəlib, papağı başındaydı, kepka qoymuşdu başına. Dedilər ki, Qədir mənim zəhmət olmasa papağınızı çıxarın. Qayıt ki, yox, kişinin papağı başında olar, mənim ömür boyu. Dedilər, yox, Qədir mənim efirə düşmək belə, yox, yox, tərs idi də, yəni. Mən belə görürüm. İstəyirsiniz, qayıdım, çıxım, gedim. Yox, yox, dedilər, qayıtma. Ağdam teatrının böyük qarşısı böyük bir meydan idi. Orada maşınlar, toya gedən musiqiçilər orada durub pulu bölürdülər də. İndi təbii ki, hamı öz dəstəsi ilə. Hər bir o dəstədə söz-söhbət olurdu. Amma Qədir Rüstəmovun dəstəsində ömür boyu söz-söhbət olmazdı. Niyə? Çünki bu adam pula həris adam deyildi. Bu adam gözü körlü tox adam idi. Şöhrətdən heç vaxt başı gicəllənmədi. Bəli. Puldan başı gicəllənmədi, qazandı. Bəli. Mən Qədir Rüstəmov deyib, heç kəsin qapısını vurub açmadı. Onu axtardılar. Heç də yenib keçinməyə xoşlamazdı. Məsələn, bahalı geyinin. Çünki bilirsiniz, Molla Nəsrəddinə deyirlər, niyə giyinmirsən? Deyirəm, mənə kim tanıyır ki? Niyə belə pis giyinirsən? Deyirəm, mənə kim tanıyır ki? Sonra məşhur olandan sonra deyirlər ki, niyə giyinmirsən? Deyirəm, tam mənə hamı tanıyırdı. Yəni, Qədiri də hamı tanıyırdı, Qədir də ona görə elə nə istəyərdi, onu gəyirdi. Qalstuq vurmazdı. Azad idi, sərbəst idi yəni. Qalstuq vurmazdı. Məcbur edir, heç kəs onu məcbur edir. Sərbəstliyinə düşkün bir insan. Bəli, bəli. Müsahibə vermişdi radioda bir dəfə. Gör, bunu hər adam deyə bilər. Qış idi. Dedilər ki, Qədir, niyə gəlib yeni lent yazılar yazdırmırsan? Dedi, qışdır, hava soyuq, mikrofon soyuq, studiya soyuq, adamlar soyuq, özüm soyuq, səsim soyuq. Bu boyda soyuqluğuna mahnı yazdırmazlar. Kişidir, bunu Qədir deyə bilərdi. Sonra birdən də sual verdi ki, yeni planlarınız haqqında danışasın. Dedi ki, mən kafos edirəm, plan tutarım. Səsim olacaq, oxuyacaq, olmayacaq, oxumayacaq. O, adətən səsin köyləndə İsmail çağırdı. İsmail, o İsmail. Sonra başlayırdı, səsini açıb oxuyurdu. İsmail kimidir bilmir. Ondan səsin köyləndə.
aparatın xəttiyle bizi gönderdiler. Yani ki, hiç hayatımızı tapa bilmirdik, evimizi tapa bilmirdik. Mehdi uşaq idi, onda 4. sinifde oxuyurdu. Necə yadında kalmıştı o, o apardı, tapdı bizi. Evimizin yerinde hiçbir şey kalmamıştı, hiçbir şey. Bir dana uşaqların ayakkabısının hərəsinin bir dana tayin tapdı oradan. Hiçbir şey kalmamıştı. Tamam söküb aparıblar. Ama Qədirin səsini söküb apara bilmir. Qədirin səsini apara bilmir. Evini sökersen. Evin söküb. Ne var apara bilersen. Ama Qədirin səsini sən söküb apara bilmezsin. Dünyaca məşhur rapper Snoop Dogg öz səhifəsində Qədir Rüstəmovla bağlı bir paylaşım etmişdi. Bəli, o muğamı başa düşməyə bilər, anlamaya bilər, bu anlaşılandır. Bizə təsir eləyən məqam o oldu ki, bunu bilə-bilə ki, sənətkar orada təhqir olunur, yayımlayan saytlar və jurnalistlər. Bu haqda nə deyə bilərsiniz? Yaxşı məqama toxundunuz. Çünki mən bu yaxınlarda da yenə bir sosial şəbəkələrin birində belə bir xoşa gəlməz bir səhnə gördüm. Ümumiyyətlə bizim jurnalistlərimiz onu böyük bir... Onun əksinə onlar ona cavab verməliydilər. Amma onlar vermədilər. Əksinə götürdülər, paylaşdılar. Onu çox pis tərsdə, bizim tərzdə onu tamaşaçılara çatdırdılar. Qədir Rüstəmovun buradan səsi gəlir, oradan uşaq nə bilim, orada nəsə eləyir. Buradan Qədir Rüstəmovun səsini verirlər. Mən buradan üzümü onlara tutub deyirəm ki, şəxsən bir Sevinç Sarıyev olaraq mənim ixtiyarım var. Və qarşıma bir də elə bir səhnə çıxsa, mən həmin səhifəni mən məhkəməyə verəcəm. Mən də oxudum onu ki, deyirlər ki, ay Qədir Rüstəmovu tanıdıq bütün dünyada. Yəni bizim nəyimizə lazımdır o dünyada Qədiri tanıtsın? Onu əgər o Qədir özünü tanıdıqdır layiqincə. Yəni tanıtmağın da bir biz yönləri eləyirlər elə bilir. Amma onu yaxşı o qam üzr istəyirəm də bu ifadəmə görə. Qammazlıq eləyib də belə düşüncəsizlik eləyib. Və yaxşı bizim özümüzün saytlarımız Qədir Rüstəmovu tanımırlar. Yenə də günah özümüzdədir. Yəni bunu böyütdülər, qabartdılar, biraz böyük qlobalaşdıran, yəni, ictimailəşdirən bizim öz saytlarımız oldu. Orada baxdım ki, yəni, o qədər Qədir sevər bir qrup yarandı ki, el onun layiqincə də cavabını verdilər heç. Mən deməyə də ehtiyac qalmadı. Onun altında mənim özümün şərhim oldu və hətta o səhifəyə daxil oldu. Mən orada istədim nömrə, heç bir nömrə götürmədi, mənə cavab vermədi. Və sonra mən öz tələbələrimə dedim. Nə dilimlə danışaq edin? Yox, əslində qalanda, yox, danışmaqdan söhbət verilmədi canım mənim. Ayfi xətirləyimi kimlər? Mənim xəbərim olsun. Mənasız, mənasız. İndən belə də axtarıb baxan deyiləm. Qədir Rüstəmovun bacısı Sənubər xanım da müsahibə verib, gəlin onu izləyək. Qədir ailədə 5-ci övladdır. 9 uşaq olmuşuq. 5-ci uşaq olub, axırıncı övlad mən olmuşam. O birilər hamısı rəhmətə gedir, birdən qalan mənim. Ailədə də hamısı, ondan böyük qardaşı Nadir Rüstəmov. Gözəl tarçalı. O biri qardaşım da tarçalı onu. Amma Qədir, əsas Qədir. Yəni, deyərdim, onda bu səs bir Allah vergisidir. Qədirin çətinliyi çox olub. Sovet dövrü olub. İndiki kimi o qədər kim istədi televizora çıxsın, radioya çıxsın. O vaxt belə şey yox idi. Senzura var idi. Qalustuq bağlayamayan adamı televizora bıraqmırdılar. Maddi cəhətdən də çox çətinlik çəkib. Adam biraz görürsün ki, bir balaca diri baş belə, bu utancaq adamdır, istəmirdi ki, kiməsə ağız açsın, kiməsə nəsə deysin. Var, əlbəttə ki, yağını da çəkən var, paxıllıq eləyən də var. Bugünün özündə də adını çəkmək istəmirəm, xalq artisti var, o da adamlıdır. Həmişə o müsahibələrinə qulaq asmışam. Onda sual verəndə, yəni kimlər yaxşı oxuyanlar var, çox adamın adını çəkib, tək Qədirin adını çəkməyib. Niyəsə dudur ki, yəni paxıllıqdır da, əlbəttə təsir eləyir. Yox da xımanın ikinci müstəsi. Cəmaatın şayələri çoxdur, ay ürəyə kapır, onda ayrı, elə şey yoxdur. Ürəyə də öz ürəkdir. Bir dənə dalaşıb 7-ci sinifdə, 14 yaşında olanda arxadan vurur. Onu qabaqdan heç kəs vura bilməzdi. Heç kəs onu güc çatmazdı. Arxadan o bıçaqla vurublar. O bıçaq batıb onun böyrəyini, böyrəyini çıxardıblar. Baxmayaraq ki, o bir böyrün çox sağlam idi. Əlbəttə ki, dayağımız idi. On elə bir adı bəs idi bizə. Fikir dedi adam yıxan, dağ çəkdi sinəmi. Qədirin qanunu, həyat yoldaşı Fatma xanımdır. Onun iki oğlu, bir qızı var. Çox, çox, deyərim, səviyyəli, əxlaqlı, tərbiyəli bir ailəsi var.
Fatma xanım da ki, doğrudan elə xanım xatın arvadı. Ölənə qədər o ailəsi ilə yaşayıbdı. Oxuyanın ifasında mütləq orada Qədirin bir boğazı var. O kişinin mənim həyatımda böyük bir rolu var. Çünki bir dəfə toyların birində oxudum, Mirzə Söyün oxudum, oturdum belə. Mənən Buxalif, Silsegah, Mübərrib oxudum, oturdum, gəldim oturdum bunun yanında. Oturanda belə qayıtdı ki, bax, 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 bax. Bax, bir o var kişi qeyrəti, kişidə qeyrət olur. Bir o var oxumaqda, hər şeydə qeyrət var. Sənin oxumağın qeyrət də oxumaqdır. Bu oxumağı, bir də çönü qatıyor. Az sən ala biraz bu yüz gözünə əl gəzdirin. Bu qızlara kimi bir özünə bax elə gidən ki, az vallahi o gözəllikdir. Gözəllik bir öz yerində. Bu sən özünə nəysə baxmırsan. Belə, biraz belə sonra, illər sonra şey eləm, dedim Qədir müəllim, indi xoşunuza gəlin, deyir. Hə, indi biraz babatlaşmışsan, deyir. Mədəm söhbət Qədir Rüstəmovla düşübsə, biz Əhsən Dadaşovun adını çəkməsək, günaha bataraq. Çünki Qədir dedində kürüdü filandı. Gəlmişdi, orkestr ansambl çalıb, oxumur. Heç kəsilə yola getmirdi və oradan oraya, yəni belə idi. Sonra bu Əhsən Dadaşova deyirlər ki, belə bir oğlan var, deyir gəlsin. Aha, deyir, Qədir oxumur. Də belə qulağı sıxın. Axırda başlayır, Əhsən başını qoyur tarın sinəsinə. Başlayır, elə o yerdən çalım, o Qədir gülşəsini. Qədir gülşəsini. Pərdələrdən də çıxır. Çalır və bir də görür Qədir başladı oxuma. Qədir nətər olursa, Əhsən tarı qoyur, olmuş artıq. Əhsən tarı qoyur, durur, çıxır studiyadan çölə. Qədir dur, xoroca, bu da belə oldu. Bunun ardında çıxın ki, dağılırsın ki, nə oldu? Çıxır, görür ki, Əhsən Dadaşov ağlayır. Və Qədiri, Qədiri, yəni gətirən, qopardan, toylardan çıxardan, toylardan çıxardan, bütün Azərbaycana tanıdan, rəhmətli Əhsən Dadaşovdur. Nə qədər muğamlarda rəhmət varsam, müəllifə Əhsən Dadaşovdur. Azərbaycanda ilk dəfə Ududa Əhsən Dadaşov gətirir. 15 dəqiqədir, deyəsən, sona bülbüllər. 15 dəqiqədir. Bilir sonrası, 3 saada yazılır. Yəni o, hər tarçalanın hövsələsi deyil ki, bir dənə oxuyanın nazı ilə oynayan. Yəni ona görə Əhsən Dadaşovu xatırlamamaq olmaz. Xalq artisti Aygün Bayramova da müsahibə verib, gəlin onu izləyək. Qədir Rüstəmovun əlbəttə ki, sənətinin, necə deyim, vurğunuyam, həm onun xasiyyəti, həm onun, necə deyim, insanlarla münasibəti, sənəti də ki, göz qabağındadır. Həqiqətən Qədir Rüstəmov kimi sona bülbüllər oxuyan mənə elə gəlir ki, heç olmayacaq. Şəfiqə Axundovanın Nə üçün gəlməz mahnısını o qədər gözəl ifa edib. İllər sonra mən də o mahnıya müraciət etdim. Bir dəfə mənə dedi ki, sən də yaxşı oxumsan o mahnını. Həqiqətən belə sənətkardan bu sözü eşitmək mənim üçün çox böyük fəxir idi. İnsana bir dəyər verməyi var idi. Ağdamın hər il keçirilirdi imarət kompleksdə, Qızlar Bayramı keçirilirdi. Mən də Qarabağ bülbüllərindən gelirdim. Qədir Rüstəmov mən elə ilk dəfə həmən o imarətdə gördüm. Orada onun özünə məxsus ifalarını və tamaşaçıların onu necə qarşılamağını mən görürdüm. Yadımdadır, uşaq vaxtı məktəbdən gəlirdim. Ağdam uçilişinin qabağından keçirdim, gedirdim Qarabağ bülbüllərinə. O dövr, çox deyirəm ki, kaş ki o dövr olaydı, kaş ki o zaman olaydı. O torpaqlar, o evlər, hər bir şey yedirdim.
yenidən ondan da əvvəlkindən də yüksək səviyyədə hamısı bərpa olacaq, amma o əvvəlki Ağdam olmayacaq. Çünki orada bizim uşaqlığımızın xatirəsi var. İndi siz görün ki, Qədir Rüstəmovun Ağdamda nə böyük xatirələri qalıb. Tərs adam idi ha. Sizə deyim ki, bəzən o bəzən tədbirlərdə bilmirəm hövsələsizliyi var idi. Çox bir yerdə gəlib o məkanda çox dayanmaq istəmirdi. Bir nəyəsə bir yox dedisə vəssalam. İkinci siz Qədir İslamova siz o sözü deyə bilməzdiniz. Özünün öz o xarakteri ilə də o seçilirdi. Çox belə necə deyim sözü üzə deyən adam idi. Belə insanlar çox azdır. Bu sənət aləmində çoxdur, paxıllıqlar çoxdur. Lan, amma yaxşı sənətkar, yaxşı sənət adamı mənə elə gəlir ki, o bütöv adam olur. Görməmişəm ki, Qədir müəllim kiməsə bir qısqançlıq etsin. Mənim yadıma gəlir onun dəfni də elə bir yüksək səviyyədə oldu ki, inansız ki, orada iynə atsan yerə düşməzdi. Yəni, onun sənətinə layiq, onun adına layiq. Əlbəttə ki, mən mütəvəddə olaraq həm birinci fəxri xiyaban olsun, ikinci fəxri xiyaban olsun, mən mütləq həyatdan köçən sənətkarlarımızı ziyarət elədim. Bu, siz tək mənim yox, bu hamımızın borcudur. Fatma xanım, Qədir Rüstəmov çox ciddi bir insan olub. Hər kəslə bayaq da Aqil müəllim qeyd etdi ki, dostluq etməzdi, hər kəsi yaxına buraxmazdı və həmçinin də evinin içinə buraxmazdı. Neçə illərdir biz bir yerdə 40 ilə yaxın ailə həyatı yaşamışıq. Mən heç bir dəfə ömründə qonşuya keçməmişəm. Ya da qonşu mənim evimə keçməyibdi. O demək deyil ki, biz qonşuluq eləmirdik. Onların xeyrinə də getmişik, şərinə də getmişik. Yəni, belə münasibət saxlamışıq. Qısqanc bir bəy olub belə başa düşdüyüm qədər. Yəni, demək olar ki, bəli. Yer qonşuya getməzdik, amma Qədir balıq deyirəm tutmağı sevirdi, çox balıq tuturdu onu. Bəli, amma hamıya pay verirdi. Deyirəm, onun ikisini özümü gedir, qalan pay verirəm qonşuya. Düzdür. Yəni, hörmətimiz, izzətimiz yüz yerində. Yəni, Qədir müəllimin də xarakteri elə idi. Biz də onun xarakterinə uyğun hərəkət edirdik. Ömür boyu bu musiqi tayfasından həmçinin deyirik də biraz belə qaçırdı. Uzaq qaçırdı. Əş deyir, ora gedəndə deyir, o sözü çəkir, bu sözü çəkir deyir. Sən də qoşurursan istər-istəməz. Qulağın eşidir də deyir, mənim deyir, o işlərlə işim yoxdur. Qədir Rüstəmovun oğlu Mehdi Rüstəmov da müsahibə verib, gəlin onu izləyək. Qədir Rüstəmov ümumiyyətli bu həyata bir dəfə gəldi, bir dəfə də getdi. Hər kəs atamı həmişə düzgün, doğru insan olduğum üçün ilk öncəli sevib. Və ataları həmişə öz borcundan borcunu yerinə yetirib, atalıq borcunu. Hər bir xırda bir işlədə yanımızdaydı. Yəni, ona görə də o insanın boşluğu həmişə bizim həyatımızda var, olacaqdır. Ailədə biz üç övladıq. Üçümüzün də bu Qədir Rüstəmovdan kesmək bir talant deyim, yəni bir sənət, səs istiyadat deyim, o hamımız da var. Sadəcə, heç vaxt özü razı olmadır. Biz gedək o yol davam edək. Həm də ki, heç vaxt bizi oxusaq da belə, yəni Qədir Rüstəmov ola bilməzdik. Çətinlik çox çətinlik çəkib, həqiqətən. Yəni biz uşaq vaxtı görmüşük onu, həqiqətən də bu məcburi köçkünlük vaxtına düşdü. Biz Ağdaman sanda heç bir şeylə, heç nəsə çıxmışıq, oturmuşum başına çıxmışıq. Atam hətta fikirləşir ki, biz geri qayıtacaq. Son nəfəsinə qədər, son gününə qədər o ümid edir ki, Ağdama qayıtacaq. Mənim içimdə, belə deyim də, bir həsrət olaraq, acı olaraq qalan bir arzu deyim, istək deyim, atamla bağlı reallaşmayan bir arzudur. O da atamın Ağdamı görmək arzusuydu ki, yəni o həmişə də arzudur ki, mən onu istəyirdi və inanırdı ki, gəb görəcək. O həmən arzu mənim həmişə içimdə bir acı olaraq qalır. Hətta biz Ağdama gedəndə belə o hissləri mən orada yaşadım və gördüm ki, yəni bu mənim içimə tamamlamamış bir arzudur. Bir dəvə televiziyada məndən soruşdurur ki, Ağdam devrinizi tapa bilərsən. Dedim, it iyiliyib necə gəlsin tapa bilirsən, mən də it kimi iyiliyib gedib evimizi tapacaq. Və getdim də tapdım. Hətta Ağdamda mənsum oxuyanda qol açıb oynadım. Oynazdı, bəyə. Qarabağ komandasından bir yerdə. Düzdür, lağa qoyanlar oldu, amma mən bir kim nə deyir desin də.
Mən oynadım, mən özümdən asılı olmayaraq oynadım. Yəni, nəyən ki, mən özüm nəvələrimi də aparmışam. Hər il ad günümü də Ağdanda keçirdirəm. Allah ömür versin, can sağlığı versin. 7-si fevralda seçkilərdə də gedib Ağdam şəhərində səs verəcəm. İnşallah. Çox gözəl tikəcəklər Ağdamı. Mən həmişə dinanmışam. Amma hələ o Ağdam olmayacaq. O Ağdam olmaq üçün insanlar orada yaşamalıdır. Ağdamlaşmalıdır. O torpağın, yani yeni nesil dünyaya gəlməlidir. O torpağın gəlməlidir. Xarakterini Ağdamda. Götürməlidir. Suyunu içməlidir. Havasını utmalıdır. Meyvəsini yeməlidir ki, yenidən Qədir Rüstəmovlar da olsun. Əməkdaşlarımız Qədir Rüstəmovun məzarını ziyarət edib oğlu ilə birgə gəlin onu izləyək. Xəstəliyini necə öyrəndiniz? Qədir bəyin xəstəliyi barəsində istəyərdim danışasınız. Qədir müəllim xəstəliyi belə oldu ki, birdən başladı sol gözü zəif görməyə. Yəni, biz onu həkim apara bilmirdik. Heç ömründə bir dəfə həkimə getməmişdi. Heç vaxtı getmirdi, sevmirdi həkimə getməyə. Qızımın yoldaşı var, onu çox-çox istəyirdi. Ona dedim ki, sən denən gör, bəlkə sənin sözünü yerə salmaz. O da təklif elədi, onun sözünə razılaşdı. Burada getdilər, Bakıda göstərdilər həkimə, dedilər ki, bu bizlik deyil. Sonra hörmətli prezidentimiz İlham Əliyev göstərişim verdi, onu Türkiyəyə apardıq, getdi orada. Müalicə də olundu, bir arada yaxşı oldu. Qəfildən haradasa gəlməyə bir gün qalmış halı pisdən pis oldu. Çox pis oldu halı, el ondan da komaya girdi. O komada da 56 gün komada qaldı, yaşadı. 56 gün yaşadı. Yəni, hamı gəlirdi orada onun yanına. Yəni, bütün sənət adamı, yəni Arif Babayev hər gün zəng eləyirdi. Alim Qasımov yanına gəlmişdi. Bizim Aqil müəllim gəldi yanına, Həsən Zeynalovla. Qədir İstanbulda yatanda, mən getdim Qədir yoluna. Fatma xanımı oğlanlarla oturmuşdu.
yani foyede. Kadir'in yanına girdik. Gördüm Kadir yoktu, gedir. Özümü saklaya bilmedim. Bertten çığırdım ki kulağına, Kadir adam aldık dedim, koy rahat et. Ve özümü saklaya bilmedim, çıktım çölde, başladım ben kürk ağlamaya. Sonra hekim dedi ki Kadir reaksiyonu. Komadaydı. Sonra hemen başhekim bana dedi ki bu adam kimdi? Bununla prezident maraqlanır. Bununla bütün nazirler maraq, memurlar maraq. Her gün bana ne kadar zek gelir. Onun ehvalını soruşurlar. Bu kimdi? Ben de tahminen bile dedim ki sizde Zeki Murey'in kimdirse bizde de o Kadir'di. Ve dedim ki size lent gönderelim. Ben konsolun maşınıyla 12 tane Kadir'in lentini gönderdim. Özümle gezdirdim. Lentini gönderdim. Gelin defa gelende dedi ki ne Zeki Murey'in bu ayrı sesli. Ses hardan gelir? Ne sesli? Qeybden gelen bir ses. Oys komandası öz ərinəsinə sadiq qalaraq bu dəfə Qədir Rüstəmovun obrazını yaradı. Bunu öyle kremliği ver. Biz ona oxşan insanı axtarmışıq. Necə oxşatmışsınız? Necə tapmışsınız bu insanı siz? Eynən Qədir müəllimin özünü oxşuyur. Yəni, Übeyə xanım, Qədir müəllimin ən çox sevdiği bir şiir parçası var idi. O bir kuplet, o her zaman onu o şiirlere ezberleyen bilirdi. Ben de yanında olmuşam da bilirdi. En çok sevdiği bir şiir var idi. İlk Xərabat dalından bir ay ucaldı, fələyin damında bir çadır qurdu. Bu zaman Atif'den ucaldı bir ses, bu dünya bir zaman çöpünə dəyməz. Yəni Qədir müəllimin ikinci bir dəfə olmayacaqdı. Yəni düzdür, oxşarın gördüm, çox narahat oldum. Doğrudan çox narahat, çox da bənziyir yəni. Amma Qədir müəllimin qeyri-adi bir ikili heç vaxt ondan olmayacaqdı. Heç vaxt. Təəssüf ki, o ən böyük arzusu olan doğma diyarı Ağdamı görmədən dünyadan köçdü. Yoxluğu ilə sona bülbülləri həmişəliyi susdu. İnanırıq ki, ruhu bugün azad Qarabağda pərvazlanır. Ruhunuz şad olsun. Ana, bu kulu çat deyirlər, nə deyirlər? Deyirlər, düz dedin, bağla. Ladmı, xıvatik.